Müğənni Xatirə İslamın qardaşı Turalın səhhətində problem yaranıb. Bu barədə Xatirə Instagramda məlumat yayıb. O bildirib ki, qardaşı bugün əməliyyat olunur. Həmçinin Turalın influencer xanımı Zümrüd həyat yoldaşının ayaq damarlarında problem yarandığını və həkimin dərhal əməliyyat aldığını bildirib. Çox çətin bir gün, 30 may 1983-cü il. Doğulduğun gün indiyə qədər yadımdadır. Sənin evimizə gəlişin, sanki evə günəş doğmuşdu. Çox gözəl idi hər şey, ta ki 22 fevral 2021-ci ilə kimi. Bu sözləri Müğənni Xatun Əliyeva mərhum stilist qardaşı Balaşla bağlı sosial media paylaşımında yazıb. Onun sözlərinə görə yaşasaydı bugün Balaşın 40 yaşı tamam olacaqdı. Nə yazsam da sizə necə içimin yandığını izah edə bilməyəcəyim. Sənə yazacağım və söyləyəcəyim tək şey var. Məni yaşadığım müddətcə qürurlandırman. Yaxşı bir qardaş, övlad, dayı, ata, qohum, dost oldun. Səndən sonra çox çətin oldu bizə. Amma yaxşı ki, səndən yadigar iki gül balan var. Onlarla nəfəs alıram. Həmişə yanlarındayam, gözün arxada qalmasın. Onlar sənin mənə qoyduğun əmanətlərindir. Səni çox sevirəm, Balaşım. Allahım səni aldı və ən gözəl yerdə qovuşacağımız günə qədər məni gözlə deyə Xatun paylaşımında bildirib. Qeyd edək ki, Balaş beyin xərçəngindən dünyasını dəyişib.